Dekabrın 25-i Bakı-Quba yolunda ağır qəzaya düşən ana və oğlu xəstəxanada vəfat edib. Qafqaz İnfo xəbər saytının məlumatına görə Opel Hyundai ilə toqquşandan sonra aşıb. Maşında olan 47 yaşlı Samirə Əliyeva və 29 yaşlı oğlu Fariz Bayramoğlu Sumqayıtda xəstəxanaya çatdırılıb. Lakin həkimlərin bütün səylərinə baxmayaraq onlar hər ikisi bugün həyatlarını itirib. Qəzada Samirə Əliyevanın həyat yoldaşı Bayram Əsənov isə yüngül xəsarətlər alıb. Məlumat üçün onu da qeyd edək ki, ölən Fariz Bayramoğlunun 2 yaşlı qız övladı yadigar qaldı. Allah rəhmət eləsin.